Mən yenə bağa keçdim qızlar. Baxaq görək. Keşniş varmı? Piraşkı pişirmək istəyirəm. Və ona biraz keşniş yağ. Var. Buradan başlayayım yığın. Yığdım qızlar, biraz da şüyüd yığaq. Baxaq görək, şüyüd ama biraz ötən kimi olubdur. Qızlar, bayaqdandır bu kəpənəyi izləyirəm. Elə bilirəm çəkirəm, amma çəkməmişəm. Aa, iki kəpənəy, nə gözəl. O getdi uzağa, bu burada. Getdi. Belə. Mən də gedim evə. Mən kimi də çək. Nədir? Mən kimi də çək. Sən kimi də çəkin? Yaxşı. Bu nədir belə? Sən nə bişirirsən? Piraşki. Piraşki? Bu pambuq əllərinə, topuş əllərinə piraşki bişirirsən. Qorundakılar nədir? Bu nəyin şəklə daim işgən? Dəvənin. Dəvənin işi. Hə. Hə, qızlar, deməli, piraşki pişirmək üçün xəmiri kündələdim belə. Bu, əslində, sırf piraşki xəmiri deyil, qızlar. Fikrimdə var idi ki, sırf piraşki xəmiri yoğuraram. Ancaq bu, piraşki xəmiri deyil. Bunu qaynanam çörək pişirməyə yoğurmuşdu. Mən də ondan biraz götürdüm. İndi biraz piraşki pişirmək istəyirəm. Belə. İndi bu belə gözləyər bir müddət. Biraz acısın kündələr. Və kartof bişdi, əzdim. Duz, istot əlavə elədim. İndi də göyərtini əlavə edib qarışdıracağım. Göyərtini də əlavə etdim. Və indi bunu qatıram. Burada artıq qarışdırdım bir-birinə qızlar. İçilik hazırdır. Baxaq, kündələrimizə görək nə vəziyyətdədirlər. Kündələrin bıxırda bu biraz bundan iri, bu da biraz iri, bu iri, bu iri bıxırda. Hərəsi bir ölçüdədir qızlar. Olsun, neyniyək? Əsas kündənin ölçüsünün vacibliyi deyil, əsas odur. Vaxt deyib pişirirəm. Belə, kündələrin arasını
silihlə doldurdum və indi qızardasıyam. Yağı qoydum, yağ isinsin, dağ olsun və qızardım. Qızlar, piraşkiləri bişirən zaman vaxt olmadı çəkməyə. Çünki tələsirdim, elə tez-tez bişirdim, qurtardım və bu da artıq bişdi və çox gözəl yumuşaq alındı və keçib də tökürəm, müjgən yesin. Qızlar, bu videolardan sonra isə bugün rəqslərin məşqi zamanı çəkdiyim videoları paylaşıram. Buyurun, izləyin. Verim mi müşkanıma? Sen sevirsən piraşkini? Hı. Mən sənə piraşkı pişirdim. İndi sən nə deməlisən mənə? Mənə nə deməlisən? Mamam piraşkı pişirdi. Sağ ol deyirsən mi? Yox, elə yox. Dilinlə deyin. Deyin sağ ol mama. Sağ ol mama. Şimdi sağ ol. Gülürüm. Eller başını çok kırdı. Ellerini fırla. Eller iki elini de fırla. Geçsin. Bir de. Göğe. Eline bak. Fırla mı bu? Geçsin. Oyna. Gel. Yeni çürüm, aynen. On defa. Eller. Say. 5, 6, 7, 8. Geç saydınız da yəqin. Davam elə. Qaldın hendən davam elə. Ay maşallah. Hala. Onu dayandırın ister. Bu da. Kabağımda dur. Nele? Kabağımda dur. Benim kabağımda. Asya, bura gel. Bu hissesi var. Sen gençtisin. Ona göre mənə yolda olayım. Melek. Bak bura. Meleğin fikri başka yerdedir abi. Bir şey de melek. Hala başına fırlandı.
kimdən səfsən azad. Gəl. Asaf ses var. O elə belə məşqdir. Yox, kəsmişəm az az. Hiss elə bizim, hiss elə nə olar, hiss elə. Yaşa, yaşa, çırpın. Çırpın, çırpın. Çırpın, yaşa, çırpın. Yaşa, yaşa. Sadece fırlanmadık. Ay sen. Yaşa. Bu hissesine kadar yaşa. Kışın göğünü. Şimdi bu hissesinden sonra yaşın şeyler yiyelim. Aklarını aralama. Çırpın. Çırpın. Ay sağ ol. Ay sağ ol. Eşen ne terilemişti. Ay sağ ol yarasın. Kaldır ellerini kaldır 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 kaldır. Kaldır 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 kaldır. Kimdi? Yeçe kızlardı. İki. Bir, iki. Aha, eline bak. Eline bak. Ele, ele, ele. Tələsin, tələsin. Yaxşı, tələsin. Çıx qollarını. Çırpın. Başını da fırlat.
başını tərpətmirsən. Yəqin üçünü bir yerdə eləyə bilmir. Onlar toz olar ya sevinç mənə. Özün də əyil də, bədənini də əy, başını da əy qalx. Yaralısan, ey ay səkinə, yaralısan, üzündə ifadən alındır. Ağlayırsan, sonra nə olsun, üzün gözün duruşudursan. Bə, incir axı, dəyən yerin incir. Sən də orada el olsun ki, sənin bir yerini vurun yaralanın da. Yəni, mən səni yaralasam, orada ağlayır. Sən gerək səni orada bir yerinə, nəsə belə batırın, dikən. Sən orada yerdə oturduqca, o batdıqca sən əziyyət çəkirsən. Onda gerək biz həqiqi uşaqların birinə ofçu paltarı geyindirik, səni oxla vursunlar. Mən ofçum vuracaq. Elə, kimdir? Malik. Malik, hə? Qəşək ofçu sıfatı var elə. Onda tapşıraq Malikə ki, səni əməlli incitsin orada. Yox, yəni, həqiqətən sən burana mən nəsə gərək qoyam ki, o ağrıdıqca sən orada... Üzünə ifadə də verə bilmirsən. Amma qəşən qoyursan, mən kövrəldim, Sevinç mənimə. Çox sağ olun, Allah sizdən razı olsun. Valla, həqiqətən çox əziyyət çəkirsiniz bu uşaqlara. Qəşək də oynayır. Bir dənə çırpın mən orasından, onun da məşqili, o bir hissələri o qədər eləmişik. Elə, çırpın. Bir dənə, gələn dəfə gələndə özündən bir parça gət. Mən onun üstündə yıxılmışam. Nazik bir adyal gətir. Adyal olmasın, parça olsun. Hə, nazik nəsəbədə. Pərdə cırığı zat belə. Yerə ata, onu məşq eləyək. Hər dəfə də bura qoyaq. Yaxşı. Çünki belə diz üstə yox, orada ağız üstə yerə yıxılmalısan. Sən qolun başın yerə dəyməli. Mən orada belə yıxılmalısın. Göstərəcəm də, sən deyək. Səkinə, otun üstə nətər rahat sərbəst uzanırsan, bax o cürdə. Getdim belə, getdim. Çırpın, çırpın, çırpın başını, gözünü də çırp. Başını heç tərpətmirsən, heç. Elə, bir qolun üstünə qalq. Sərin qalq, ay sağ ol, elə. Getdin almışsın. Çırpını belə. Onu indi eləyir, bax. Əlinə bax, göyə bax. Sən əlinə bax. Yaxşı. Ayrı şey var. Başını göyə qaldır, başını göyə qaldır. Qalxır yavaş yavaş, hələ qalxır. Qalx. Biz səsini biz çox eləməli. Şöpümdən sonra səni. Tələsin. Fasırları yeyir, bəyək ki şeyləri təkrar. Çırpınır qollar, tələsin, ayaqlarını tişik saxlar. Cəmaata da. Yox. Müəlliməmiz ingilis dili müəllimidir, amma ingilis dili müəllimindən əlavə milli rəqsləri öyrətdi, indi artıq keçir hind rəqsinə. Mələk nə iş görsən? Belə gəl. Yönünü çövürmə. Dayan. Bir də. Elif bunu bir dəfə Elif mənə göndərsən. Yaxşı. Bir də saçını mamaya dedin, nətər eləsin. O hissəs, bir dənə bu üzünə düşən hissəsincə belə nəsəsə belə hissə belə qəşən gələsin. Amma saçın açıq olar, qəşək. Açıq olar, hə. Bir də əyğına da nəsə taxarsan, cim-cim eləyəm. Olar bunların. Bundan böyük patısı da oynayır hindirəksə. Qollarına da qəşəkdir. Hə. Qollarına da bir dənə
Yoxdursa da bu ay həcər. Hə, həm alar, həm də ki bu 6-cı sinifdə Nazənin var. O biri qızın adı nədir? Yox, özünün var adı, görmüşəm. Hə. Bir də ayağına taxıram. Cim cim. Orda donu qaldırasan belə. Cim cim belə nəsə vururlar, o da var. Hə. Qəşəng. Bu günlük qurtardıq. Qəşəng. Amma evdə gəti yatmısan. Səkinə çox gözəl rəqsdir. Mən sənin yerin olsam orasını çox qəşəng görgənirəm. Yəni bax bu cür müəllimə zəy çəkir örgədir. Mən kövrəldim. İndi gör o paltarda, orada indi gör oturanlara, o xanımlara, müəllimələrə nə təsir eləyir. Hə. Bu hələ məşqdir.